Sabirabad rayonunda aile faciası baş verib. APA haber verir ki, hadisə Sabirabad rayonunun Əskərbəyli kəndində qeydə alınıb. Saatlı rayonun Beylik kənd sakini 63-cü il təvəllüdlü Məhərəmov Nizam Qaraoğlan oğlu ov tüfəngi ilə həyat yoldaşı Sabirabad rayonunun Əskərbəyli kənd sakini 76-cı il təvəllüdlü Məhərəmova Ruhiyə Əmirxan qızını və qaynatası 36-cı il təvəllüdlü Əflatunov Əmirxan Əlivalı oğlunu qətlə yetirib və daha sonra özünü öldürüb. Faktla bağlı Sabirabad rayon prokurorluğunda araşdırma aparılır.